Qoç bürcü. Prioritetləri düzgün təyin etmək çətin olacaq, buna görə də əhəmiyyətsiz və ya açıq-aşkar uğursuz layihələrə çox vaxt və səy sərf etmək riski yüksəkdir. Bu gün məsləhətlərə qulaq asmağa həmişəkindən daha az meyillisiniz, amma boş yerə çox faydalı ola bilər. Yeni kobud səhvlərə yol verməmək üçün özünün və başqalarının səhvlərini təhlil etmək artıq olmaz. Adi iş asan olacaq, amma tutmaq buradadır. Cansıxıcı bir çox qoç diqqəti yayındıracaq və nə isə əldən verə bilər. Və əgər kimsə qüsurları qeyd edərsə, bu münaqişəyə səbəb ola bilər. Daha dinc bir əhval-ruhiyyəyə uyğunlaşmağa çalışın və tənqidin sağlam bir taxıl ehtiva edə biləcəyini düşünməyə icazə verin. Səhər ən asan olmayacaq, lakin zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq. Günün ikinci yarısında artıq bir dəfədən çox iş və ya fəaliyyət sahələrini dəyişmək barədə düşünən qoçlar üçün maraqlı imkanlar açılacaq. Şəxsi münasibətlər rəvan yelkənli olmaya bilər, lakin sizinlə yaxınlarınız arasında keçilməz fərqlərin yaranması ehtimalı azdır. Güzəştə getməyə hazır olduğunuzu göstərin və çox şey asanlaşacaq. Buğa bürcü. Səhər hadisələrlə dolu və uğurlu olacaq və bu əsasən sizin ləyaqətiniz olacaq. Çətinliklərdən qorxmayacaqsınız və dərhal çətin və vacib bir işi öz üzərinizə götürəcəksiniz. Bəli, bunun öhdəsindən gəlmək üçün səy göstərməli olacaqsınız, ancaq bunu edəcək və istədiyiniz nəticəni əldə edəcəksiniz. Ən çətin anda kömək təklif edən insanlara diqqət yetirin, onlar uzun müddət etibarlı müttəfiqləriniz ola bilərlər. Günorta söhbətlərində çox vaxt itirilə bilər. Bu, onların tamamilə mənasız olacağını demək deyil, əksinə, bəzi buğalar demək olar ki, təsadüfən vacib bir şey öyrənəcəklər. Bununla belə, bəzən sizi heç maraqlandırmayan mövzuları müzakirə edərkən və ya dedikodulara qulaq asmaqda özünü çox axmaq hiss edəcəksiniz. Günortadan sonra həddindən artıq yüklənmədən, ilk növbədə fiziki yüklərdən qaçınmaq vacibdir. Bir çox buğalar güclərini həddən artıq qiymətləndirməyə meyilli olacaqlar və bu problemlərlə doludur. Özünüzə diqqət yetirin, indi əmək şücaətləri üçün ən yaxşı vaxt deyil. Şəxsi münasibətlərdə xoşagəlməz sürprizlərdən qorxmağa ehtiyac yoxdur. Ancaq yaxşılığa doğru bəzi dəyişikliklər yalnız təşəbbüsü özünüz götürsəniz, burada baş verə bilər. Əkizlər bürcü. Hər şeyə real baxmaq son dərəcə vacibdir. Bugün siz özünüz illüziyalar yaratmağa meyilli olacaqsınız və ətrafınızdakılar sizi şübhəli hekayələrə, qızıl dağlar vəd edənlərə cəlb etməyə çalışacaqlar. Buna görə də maraqdan belə çəhrayı eynək taxmayın və həm mövcud vəziyyəti, həm də öz güclü tərəflərinizi obyektiv qiymətləndirməyə çalışın. Sizə tanış olan iş üçün pis gün deyil. Yeni bir şey götürənlər hərəkətlərin düzgün ardıcıllığını xatırlamaqda çətinlik çəkəcəklər. Mürəkkəb avadanlıqların və ya kompüter proqramlarının mənimsənilməsində çətinliklər də ola bilər. Bir az sonra belə şeyləri anlamaq daha asan olacaq. Amma ünsiyyət baxımından gün çox əlverişlidir. Həmişəkindən daha cazibədar olacaqsınız və insanlarla asanlıqla anlaşacaqsınız. Yeni tanışlıqlar tamamilə cazibədar olacaq və kimsə hətta ilk baxışdan aşiq ola bilər. Diqqətlə pul xərcləməyə çalışın, kortəbi alışlar etməyə meyilli olacaqsınız, lakin tezliklə daha vacib bir şey üçün vəsait lazım ola bilər. Buna görə qənaət etməyə çalışın. Xərçəng bürcü. Sakit olun və kiçik uğursuzluqlar barədə fəlsəfi olun. Bu, ən asan gün deyil, amma yolda keçilməz maneələr olmayacaq. Sizdən tələb olunan əsas şey, bəzən əlçatmaz görünsə də təslim olmamaq və hədəfinizə doğru getməkdir. Qeyri-adi görüşlər, maraqlı tanışlıqlar mümkündür. Siz dərhal düzgün tonu tapıb düzgün təəssürat yarada bilməyəcəksiniz, ancaq biraz sonra insanlar sizə daha yaxından baxacaq və rəğbət hiss edəcəklər. Bugün üçün ictimai çıxışlar planlaşdırılırsa, onlara ciddi hazırlayın, onlar sizi çox diqqətlə dinləyəcəklər və çətin suallardan qaçmaq çətin olacaq. Təlimatlara diqqətlə əməl etməyi, məlum qaydalara riayət etməyi tələb edən iş üçün əlverişli gündür. İşi yaradıcı yanaşma tələb edən xərçənglər üçün çətinliklər yarana bilər. Ancaq bürcün belə nümayəndələri belə ruhdan düşməməlidirlər. Öz fikirləriniz kifayət deyilsə, həmkarlarınıza müraciət edə bilərsiniz. Səhər saatlarında sevdiyiniz insanla gərgin və çətin, lakin vacib söhbət mümkündür. Deyilənləri və eşitdiklərini düşünmək üçün ikiniz də biraz vaxta ehtiyacınız olacaq. Axşam saatlarında yenidən çətin mövzuya toxuna bilərsiniz. Bu dəfə hər ikisini sevindirəcək həll yolu tapmaq şansı olacaq. Şir bürcü.
Çətin suallar üzərində düşünmək və ya hamını çaşdıran problemləri həll etməyə çalışmağın vaxtıdır. Nəticələriniz düzgün olacaq, ətrafınızdakılar da gəldiyiniz nəticələrlə razılaşacaqlar. Gün ictimai çıxışlar, rəhbərliklə ünsiyyət və dəstəyini almaq istədiyiniz insanlarla görüşlər üçün mükəmməldir. Yaxşı təəssürat yaratmaq çətin olmayacaq və siz dərhal özünüzü ən yaxşı tərəfdən göstərəcəksiniz. Ancaq bu, sənədlərlə işləmək, hesabatların tərtib edilməsi və ya yoxlanılması üçün ən yaxşı gün deyil. Bu cür şeylərə diqqət yetirmək həmişəkindən daha çətin olacaq və kiçik, lakin zəhlətökən maliyyə itkilərinə səbəb olacaq səhvlərə yol vermək riski daşıyırsınız. Bütün ən vacib şeylər günün ilk yarısı üçün planlaşdırılmalıdır. Bu, təkcə işə deyil, şəxsi məsələlərə də aiddir. Sevdiklərinizlə ciddi bir şey müzakirə etmək lazımdırsa, bunu nahardan əvvəl də etməlisiniz. Uzun müddət romantik münasibətdə olan və buna dəyər verən şirlər bugün sevdikləri insana qarşı xüsusilə diqqətli olmalıdırlar. Bu, anlaşılmazlıq və incikliklərdən qaçmağa kömək edəcək. Qız bürcü. Günün əvvəli əsəbi və çətin olacaq. Mübahisələrdən qaçmağa çalışın. Hətta kifayət qədər dinc və konstruktiv müzakirələr də iddia mübadiləsi və qarşıdurma ilə nəticələnə bilər. Bu, hətta adətən emosiya nümayiş etdirməkdə təmkinli olan və mümkün qədər diplomatik davranmağa çalışan qız bürclərinə də aiddir. Əgər ciddi söhbət planlaşdırılırsa, onun asan olacağına inanmayın və əvvəlcədən arqumentlər və sübutlar hazırlamağa diqqət yetirin. Sonra hər şey nəzərə çarpacaq dərəcədə asanlaşacaq, xüsusən də həmfikir insanların əhatəsində olan və onların məsləhətlərini dinləməyə hazır olan qızlar üçün. Həmkarlarla münasibətləri yaxşılaşdırmağa çalışmaq və ailə bağlarını möhkəmləndirmək üçün əlverişli zamandır. Xüsusilə humanitar elmləri öyrənənlər üçün bəzi kiçik öyrənmə çətinlikləri ola bilər. Əgər imtahanlara hazırlaşırsınızsa, bunun üçün kifayət qədər vaxt ayırdığınızdan əmin olun, hər şeyi bir anda xatırlaya bilməyəcəksiniz. Şəxsi münasibətlərdə müsbət meyillərin təsiri üstünlük təşkil edəcək. Təşəbbüs göstərmək, hisslərinizi etiraf etmək üçün yaxşı gündür. Tərəzi bürcü. Yeni, qeyri-adi, qəribəlikdən qorxmayın. Bu, adi çərçivədən kənara çıxmaq nəinki mümkün, həm də çox arzu olunan gündür. Orijinal ideyalarınız varsa, onları başqaları ilə bölüşməkdən çəkinməyin. Onlar planlarınızı mütləq qiymətləndirəcək və onların həyata keçirilməsində kömək etmək istəyəcəklər. Bugün səfərlərə çıxmağı planlaşdıran tərəzilər daha diqqətli olmalıdırlar. Marşrutunuzu diqqətlə planlaşdırın, səyahət üçün kifayət qədər vaxtınız olduğundan və tələsməyin. Evdə lazım olan bir şeyi unutma riski də var, buna görə də tənbəl olmayın və hər şeyi yenidən yoxlayın. Tərəzi kişiləri işdə özlərini sübut etmək fürsəti əldə edəcəklər. Onların liderlik keyfiyyətləri, başqalarını ruhlandırmaq və onlara rəhbərlik etmək bacarığı onlara çox faydalı olacaq. Ancaq bu bürcün qadınları bugün kölgədə qalmaqdan daha yaxşıdır. Əks halda əsassız tənqid axını cəlb etmək riski var. Ailə tərəziləri planlaşdırılmamış xərclərə hazır olmalıdırlar. Digərləri üçün gün maliyyə baxımından uğurlu olacaq. Əqrəb bürcü. Əqrəblər bugün son dərəcə cəsarətli, eksentrik və dözülməz olacaqlar. Ətrafdakılardan bəziləri buna heyran olacaq, amma daha çoxları bu duyğular və bəlalar mənbəyindən uzaq durmağa üstünlük verəcəklər. Bu bürcün nümayəndələri daha diqqətli olmalıdırlar, ola bilsin ki, onlar kiməsə həddindən artıq maraq oyatsınlar, sonra isə kifayət qədər uzun müddət obsessiv pərəstişkarından qurtulmağa çalışsınlar. İş baxımından bu ən asan gün deyil, yalnız kiçik uğursuzluqlara belə çox kəskin reaksiya verməyə meyilli olduğunuz üçün. Vəziyyəti obyektiv qiymətləndirirsinizsə, onda əminliklə deyə bilərsiniz, həqiqətən vacib məsələlərdə uğur qazanacaqsınız. Hazırda dövlət qurumlarına göndərmək üçün rəsmi müraciətlər edən və ya sənəd toplayanlar iki qat diqqətli olmalıdırlar. Siz bəzi xırda detalları qaçırma riski daşıyırsınız, bu da gecikmələrə və büruzəsizliyə səbəb olacaq. Sağlamlıq üçün ciddi təhlükə yoxdur, amma yenə də nə yediyinizə daha çox diqqət yetirməlisiniz. Bu, ilk növbədə yetkin əqrəblərə aiddir, həzm problemləri mümkündür. Oxatan bürcü. Son vaxtlar çətin suallar üzərində çox düşünürsünüzsə, bugün yəqin ki, onlara cavab tapa biləcəksiniz. Müşahidə və tez nəticə çıxarmaq bacarığı intuisiyanın göstərişlərinə arxalanaraq və sizi çaşdırmağa çalışanların sözlərindən yayınmamağa kömək edəcəkdir. Uzun müddətli planlar da daxil olmaqla, planlar qurmaq üçün yaxşı gündür.
Bürcün gənc nümayəndələri öz məqsədlərini müəyyənləşdirəcək və özlərini daha inamlı hiss edəcəklər. Yetkin oxatan xüsusilə diqqətli olacaq və bu, onlara yeni tanışlarla ünsiyyətdə kömək edəcək. Dərhal kiminlə məşğul olmağa dəyər və kimdən uzaq durmağın daha yaxşı olduğu aydınlaşacaq. Bundan əlavə, bəzi çətin və qeyri-müəyyən vəziyyəti düzəltmək, kimin sizi həqiqətən dəstəklədiyini və kimin yalnız müdaxilə etdiyini anlamaq şansı olacaq. Gün yeni müttəfiqlər və işgüzar tərəfdaşlar tapmaq üçün münasibdir. Əməkdaşlığa dair danışıqlara başlaya bilərsiniz, lakin istədiyiniz nəticənin dərhal əldə ediləcəyini gözləməmək vacibdir. Maliyyə məsələlərini, o cümlədən çox ciddi məsələləri həll edə bilərsiniz. Son dərəcə diqqətli olacaqsınız, risk etməyəcəksiniz və bu düzgün strategiya olacaq. Oğlaq bürcü. Görünə bilər ki, hamı sizə qarşıdır. Ancaq buna inanmamalısınız. Müttəfiqləriniz və çox etibarlı olanlarınız var. Səhər sizi tənqid edən və ya iddialar irəli sürən insanlar yəqin ki, çox tezliklə səhv etdiklərini anlayacaq və münasibətlərini yaxşılaşdırmağa çalışacaqlar. Odur ki, özünüzü dinc aparmağa və təxribatlara boyun əyməməyə çalışın. Bu, gələcəkdə bir çox gərgin anlardan qaçmağa imkan verəcək. Uzun müddətli iş layihələrinə başlamaq üçün yaxşı gündür. Bununla belə, onları həyata keçirmək üçün kifayət qədər güc, resurslar və vaxtınız olduğundan əmin olmaq vacibdir. Siz öz imkanlarınızı obyektiv qiymətləndirəcəksiniz və sıx bağlı komanda tələb edən işi tək başına götürməyəcəksiniz. Peşəkar nöqteyi nəzərdən gün xüsusilə texnologiya və yeni texnologiyalarla işləyən və ya elmi araşdırmalarla məşğul olan oğlaqlar üçün uğurlu olacaq. Şəxsi münasibətlər baxımından gün yaxşı keçəcək. Ancaq ilk görüşə gedirsinizsə, çox şey gözləməyin və illüziyalar qurmayın. Dolça bürcü. Nəyin vacib və nəyin olmadığını anlamaq asan olmayacaq. Ancaq bunu etdikdən sonra günün çox yaxşı keçdiyi aydın olacaq. Biznesdə kiçik gecikmələr üçün narahat olmayın, xüsusən də onlar sizin günahınız deyilsə. İstənilən halda planlaşdırdığınız hər şeyi həyata keçirəcəksiniz. Bəzi dolçalara köhnə tanışlar kömək edəcək, lakin bürcün əksər nümayəndələri hər şeyi öz öhdəsinə götürəcəklər. Vacib peşəkar məsələlərin həlli ilə məşğulsunuzsa, israrlı olmağa hazır olun. İlk dəfə hər şey nəticə verməyəcək. Əsas vəzifəsi başqalarını öz haqlılığına inandırmaq və ya hərəkətə keçməyə ruhlandırmaq olanlar üçün təslim olmamaq xüsusilə vacibdir. Bu, mütləq səbr tələb edəcək. Şəxsi həyatınızda hər şey daha sadə olacaq. Xüsusi bir şey etmədən özünüzə axınla getməyə icazə verə bilərsiniz. Yeni insanlarla tanış olmaq istəyirsinizsə, hobbinizlə bağlı hansısa tədbirə getməlisiniz. Günortadan sonra beyninizdə yaranacaq fikirlərə diqqət yetirin. Çox tezliklə onları həyata keçirmək şansı olacaq və bu, əlamətdar və xoş hadisələrin başlanğıcı olacaq. Balıqlar bürcü. Özünüzdən çox başqalarının işlərini görməli olacaqsınız. Ən azından günün əvvəlində ondan qaçmaq çətin olacaq. Baş verənlərdən həzz ala bilməyəcəksiniz, ancaq dəyər verdiyiniz bir insana kömək etmək fürsətindən məmnun qalacaqsınız. Vaxtında müdaxiləniz sizə yaxın olan birini ölümcül səhvdən xilas edə bilər. Balıqlar əzmkarlıq göstərməyə hazır olsalar və məqsədlərinə çatmaq üçün çox çalışsalar, çox şeyin öhdəsindən gələ biləcəklər. Hüquqi və inzibati məsələlərlə məşğul olanlar işdə ən diqqətə layiq uğur qazanacaqlar. Ulduzlar isə bürcün yaradıcı nümayəndələrinə şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər vəd edir. Balıq kişiləri bugün öz sağlamlıqlarına daha diqqətli olmalıdırlar. Bu işarənin nümayəndələri güclərini həddindən artıq qiymətləndirirlər, bu da yorğunluğa və rifahın ümumi pisləşməsinə səbəb ola bilər. Bürcün nümayəndələri isə maliyyə məsələlərində daha diqqətli olmalı və mümkünsə lazımsız xərclərdən və körtəbii alışlardan çəkinməlidirlər. Günün ikinci yarısında alınan pulu vacib bir işə ayırmaq daha yaxşıdır.